Qonşu ölkələrin rəhbərlərinin səfərini şərh etmək Ermənistan Xarici İşlər Nazirliyinin həddi deyil. Bunu Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycan və Türkiyə prezidentlərinin Şuşa səfərinə dair açıqlamasına münasibət bildirərkən deyib. Ermənistan hökuməti tərəfindən verilmiş açıqlamaya gəldikdə, hazırda Ermənistan Xarici İşlər Nazirliyində rəhbərliyinin olmadığını nəzərə alaraq bu qurumda qalanların və bu açıqlamanı hazırlayanların nəzərinə çatdırmaq istərdi ki, ölkə öz ərazilərini işğal edə bilməz. Yalnız işğaldan azad edər. Elə məhz 44 günlük vətən müharibəsi nəticəsində də Azərbaycan öz torpaqları işğaldan azad edib və ərazi bütövlüyünü təmin edib. Ermənistan Xarici İşlər Nazirliyinə öz ölkələri də daxil olmaqla 3 ölkə liderləri tərəfindən imzalanmış birgə bəyanatlarla yaxından tanış olmalarını və bu bəyanatların icrasına yönəlik addımlar atmalarını tövsiyə edirik. Ermənistanın artıq illüziyalara söykənərək deyil, real vəziyyəti dərk edərək davranması gərəkdir. Leyla Abdullayevə bildirib ki, Azərbaycan və Türkiyə prezidentlərinin Şuşada imzaladığı birgə bəyannamə də məhz sülh və təhlükəsizliyin, yeni əməkdaşlıq imkanlarının təşviq edilməsinə yönəlib.